Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugünləri mən sizlərlə çox dadlı, ləzzətli, həm də çox asan başa gələn və çox asan bişirilən ballı tortun reseptini paylaşmaq istəyirəm. İnanın ki, nə xəmir yoğuracaqsınız, nə oxlovla işləyəcəksiniz. Sadəcə olaraq taxta qaşıqla qatışdıraraq xəmirinizi çox gözəl və çox ləzzətli bir ballı tort hazırlayacaqsınız. İndi keçək hazırlama qaydasına. Öncəliklə qazana 2 ədəd yumurta əlavə edirəm. Üzərindən 300 qram şəkər tozu əlavə edirəm. Üzərindən 4 xörək qaşığı kraxmal əlavə edirəm. Kraxmal, qarğıdalı kraxmalı olsa lap əla olar. Və öncə qatışdırıram yaxşı-yaxşı. Elə qatışdırmaq lazımdır ki, kraxmal pişdiyi zaman topa-topa qalmasın qazda. Ona görə yaxşı-yaxşı qatışdırıb, çox az xodda qazın altını yandırıram və vam xodda qatışdırıram. Əlimi saxlamaq olmaz, çünki kraxmal düyünləşə bilər və smetanı əlavə edirəm. Smetan 750 qramdır. İstədiyiniz yağlılıqda smetan götürə bilərsiniz. Bu ev smetanı da ola bilər, marketdən aldığınız smetan da ola bilər. Mən ev smetanından istifadə edirəm. Yağlılıq dərəcəsi isə 30% idi. Və hamısını bir yerdə qatışdırıram. Öncə krem durulaşacaqdır. Smetanı əlavə etdikdən sonra durulaşacaqdır və getdikcə kraxmal kremi qatlaşdıracaqdır. Və ən son olaraq vanili də əlavə edirəm. Yenidən qatışdırıb kremin qatlaşmağını gözləyirəm. Və gördünüz ki, əgər krem qaynara düşübdü, hər tərəfindən pıqqıltı ilə qaynayır və qaşıqdan topa şəkilində qazana düşür, onda artıq qazanın altını söndürə bilərsiniz. İsti kremi başqa bir qaba əlavə edirəm. Üzərini streç klokla bağlayıram. Streç klok mütləq şəkildə kremə dəyməlidir ki, kremin üzəri qaysaq bağlamasın. Qaysaq tutan krem yaxşı alınmır. Yəni, soyduqdan sonra dadlı alınmır və soyumağa qoyuram. Krem soyuyana qədər mən xəmir hazırlayacağım. Bunun üçün öncəliklə 4 xörək qaşığı balı qazana əlavə edirəm. Qazın altında çox az xodda yandırıram. Üzərindən 300 qram şəkər tozunun 150 qramını balın üzərinə əlavə edirəm. 150 qramını isə yumurta üçün saxlayıram. Və 300 qram yağı da əlavə edib qatışdırıram əriyənə qədər. Yağla şəkər tozu əridikdən sonra 2 çay qaşığı soda əlavə edirəm. Sodanı əlavə etdikdən sonra tez-tez qatışdırmaq lazımdır. Çünki qatışım görəcəksiniz ki, köpüklənir və şişməyə doğru gedir. Və tez-tez qatışdıraraq rənginin dəyişməyini gözləyirəm. Yəni, görəcəksiniz ki, hər tərəf belə bu cür köpüklənirsə və bu cür köpüklənindikdən sonra qatışdırmaq lazımdır və rəngi, baxın, görürsünüz, artıq dəyişir. Rəngi biraz tündləşdikdən sonra qazın altını söndürmək lazımdır. Və qazı söndürdükdən sonra kənarda başqa bir qazana sop-soyuq su əlavə edirəm və isti xəmiri həmin o soyuq suyun üzərinə qoyaraq tez-tez qatışdırıb soyutmaq lazımdır ki, rəngi çox tündləşməsin. Kənarda da soyuda bilərsiniz, onda rəngi çox tünd olacaq. Və gördüyünüz kimi kütlə artıq soyuyaraq rəngini dəyişibdir. Başqa bir qaba 6 ədəd yumurtanı əlavə edirəm. Öncə az xodda qatışdırıram, sonra getdikcə mikserin xodunu yüksəldirəm və yerdə qalan 150 qram şəkər tozunda yumurtaya əlavə edib rənginin dəyişməyini gözləyirəm. Yəni, biraz ağarmalıdır yumurtayla şəkər tozu. Rəngini dəyişdikdən sonra ballı kütləni yavaş-yavaş yumurtalı şəkər tozu qatışımın üzərinə əlavə edib mikserlə qatışdırıram. Ən son olaraq 4 stəkan unu ələkdən keçirərək ballı kütlənin üzərinə əlavə edirəm. Ümumilikdə 550 qram un getdi, amma siz yavaş-yavaş əlavə edin ki, xəmir çox bərk alınmasın.
və unla ballı kütləni eyni kütlə halına gələnə qədər qatışdırıram. Xəmirin ən son halı, yəni duruluğu, qatılığı gördüyünüz baxın bu şəkildə də olmalıdır. Kojları bişirmək üçün isə istədiyiniz soba qabından istifadə edə bilərsiniz. Yəni, bu yumru da ola bilər, kvadrat da ola bilər. Mən kvadrat soba qabından istifadə edəcəm. Siz sobanın tavası olur 33 cm-lik, ondan da istifadə edə bilərsiniz. Sonra iki yerə bölüb, yəni kojları iki yerə bölüb üst-üstə yığa bilərsiniz. Adi bişmə kağızını soba qabına uyğun kəsirəm və üzərinə gördüyünüz boyda xəmir əlavə edirəm, yəni bir dolu taxta qaşığı ilə bir və ya taxta qaşığın köməkliyi ilə ya da bıçağın köməkliyi ilə kağızın hər tərəfinə yayıram xəmiri. Və əvvəlcədən qızdırılmış 160 dərəcəli sobada 7-8 dəqiqəyə qədər bişirirəm. Birinci koj artıq sobadan çıxdı, birinci koj 7 dəqiqəyə pişir, qalan kojlar isə 5-6 dəqiqə ərzində bişirlər və kağızdan da gördüyünüz kimi çox rahatlıqla çıxır. Eyni qayda ilə bütün xəmiri göstərdiyim şəkildə bişirirəm. Tüm kojlar bişdi. Ümumilikdə göstərdiyim ərzaqlardan 12 ədəd koj çıxdı. Yəni, yumşaqlığını, necə kövrək olduğunu yəqin ki, görürsünüz. Pambıq kimi yumuşaqdır, çox dadlı kojdur. Yəni, mən bu şəkildə hazırlayıram və səhərlər arasına cem əlavə edib çox ləzzətlə yeyirik. Krem artıq soyuyubdur. Streçi kremin üzərindən götürürük. Görürsünüz, heç bir qaysaq bağlamayıb üzərə. Çox xəfif, çox yüngül, çox axıcı bir krem alınıbdır. İndi mən bu kremi mikserlə kremi qatışdırıram. Harada bir 4 dəqiqə qatışdırmaq lazımdır ki, krem tam duru halda olsun. Yəni, topa-topa olmasın. Tortu yığmamışdan öncə bütün kojları üst-üstə yığıram, kənarlarını kəsib götürürəm və bunu ən sonda tortun üzərini və kənarlarını bəzəmək üçün istifadə edirəm. Bütün kojları kremlədim. Ən son olaraq isə üzərini kənarlarından çıxan qırıntılarla biraz da ovuram əlimdə və üzərini tortun qıraqlarını bəzəyirəm həmin ovuntularla. Bu qədər artıq kənarlarını və üzərini də bəzədim. Yetərincə hündür, yetərincə böyük bir tort çıxır. 12 nəfərin rahatlıqla yeyə biləcəyi bir ölçüdə tortdur. Yəni, rahatlıqla hazırlaya bilərsiniz. İndi mən kəsib yumşaqlığını da göstərəcəm. Əslində, bir gün, yəni bir gün, gün yarım qalsa daha yəni, ləzzətli olur. Bilirsiniz, bu cür tortlar ballı tortdur, Napoleondur. Amma mən kəsib göstərmək istəyirəm sizə elə, yəni hazırladığım anda kəsib göstərmək istəyirəm. İnanın, elə hazırladığınız andan belə yup-yumşaq
pambıq kimi olur, amma səhərsi gün çox yumuşaq olur. Yəni, necə indi yumuşaqlığını görəcəksinizsə, səhərsi gün iki dəfə artıq o cür yumuşaq olur, yəni çox ləzzətli olur. Ümumiyyətlə, ballı tort bir gün qalmağı mütləq şəkildə vacibdir ki, kremi tam canına çəksin. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanında qalmasın inşallah. Əgər kanalımı bəyəndinizsə, abunə olmağı unutmayın. Əgər videolarımı bəyənirsinizsə, like etməyi unutmayın. Videonun aşağısındakı bəyən düyməyə basmağı unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun.